təsir göstərir. Büdcənin deməli əksinə təsir göstərir. Ona görə də əgər deməli 77 yaşlı deputat Xanhüseyn Kazımzadənin iqtisadi müşavirələrin birində olan çıxışı sosial şəbəkələrdə trendə çevrilib. Belə ki, yaşlı deputat fikrini tamamlamaqda çətinlik çəkib. Deməli, kəsiri dövlət büdcəsinin borc alması, onda büdcə kəsiri, onda deməli... Deputatın sosial şəbəkələrdə yayılan videosu birmənalı qarşılanmayıb. Bu barədə açıqlama verən deputat sosial şəbəkə istifadəçilərinin kəskin reaksiyasını anlamadığını bildirib. Ay qardaş, mən büdcə haqqında bir şey deməmişəm axı. İnsanların məni niyə tənqid etdiyini anlamıram. Həmin çıxışımda xoşa gəlməz fikir səsləndirməmişəm. İnsanlar söhbətin nədən getdiyini bilmədiyi halda məni tənqid etməsinlər deyə Xanhüseyn Kazımzadə bildirib. Mən siz danışanda qulaq asın da, qulaq asın. Mən səhv deyirəmsə qulaq asın. Deməli, əgər dünyada gedən proses belədirsə, Azərbaycanı nəyə qınamaq olur? Azərbaycanın hər yerdə bütün insanlar Azərbaycana gəlməkdən ötəri cəhd göstərir. Ona görə də bəlkə də 1930-cu ilin əgər 194-cü yerdən ABŞ 74-cü yerə düşübsə, iqtisadçıların hesablamalarına görə 2020-ci ildə düşübsə, deməli, bu o deməkdir ki, ABŞ-ın 1930-cu ilin böhranı gözləyir. Ona görə də Azərbaycanı qınamaq lazım deyil, bəlkə də dünya üzrə gedən prosesdir, problemdir. Ona görə də mənə bunu dünyanın problemləri sırasına daxil eləmək lazımdır. Çox sağ olun.